Histeroskopiya nədir? Histeroskopiya 5 və ya 10 mm diametrində olan bir optik cihazla uşaqlıq daxilinin müayinə üsuludur. Bu üsulla uşaqlığın bütün divarları, ön-arxa divarları, yan divarları və zirvəsi dibi tam şəkildə gözümüzün görəcək səviyyəsində tam şəkildə izlənilir. Bu üsulla biz həm diaqnostik məqsədinə istifadə edirik, həmçinin operativ məqsədinə istifadə edirik. Ultrasəs müayinəsində aşkarladığımız və ya aşkarlaya bilməyəcəyimiz bir çox patologiyaları məhz diaqnostik histeroskopiya zamanı izləyə bilirik. Əgər uşaqlıq daxilində hər hansı bir patologiya aşkar olunubsa, istər polip olsun, istər submukoz miom olsun, istər endometrioz və ya endometriyanın qanlaşması olsun, bunu artıq operativ histeroskopiya ilə tam şəkildə aradan qaldırırıq.